Sabahınız xeyir olsun. Şuşanın azad olunma xəbərini hardan eşitmişsiniz? Bu sualla Bakı sakinlərinə yaxınlaşacaq. Xatırlayam, ova anons verdilər ki, prezident xalqa müraciət edəcək. Bizə diqqətlə baxdı və çox sevindik. Bazım zəng elədi dedi. Belə. Mən oradan eşitmişəm. Şuşanın alınma xəbərini ilk dəfə cənab prezident İlham Əliyev bizə televiziyadan müraciət eləyəndə eşitdik. Gecə saatlarında ev sakinləri olaraq yatmışdıq. Anamla atam birinci oyandılar. Bizi də oyatdılar ki, şu artan alınma müharibə bitir. Təbii ki də bu hər birimizdə qürur hissi oyatdı, sevinç hissi oyatdı. Gördüm hamı qışqırır, şu azad oldu, şu azad oldu. Mən də eşitdim. Hərbi xidmətdə idim, orada xəbərim var idi. Televiziyadan eşitdik, xəbərlərdən. Nə hissi yaşadınız o xəbəri eşitəndə? Nə hissi yaşayacağıq? Hamı kimi biz də sevindik. Şuşa sən azadsan, Şuşa biz qayıtdıq. Nə hisslər yaşayırdınız o zaman? Valla o zaman biz çox ağlayırdıq. Belə nə bilim, çox belə həyəcan keçirdik, çox ağladıq. 31 ilin həsrəti az deyil ki. Çox sağ olsun, minnətdaram cənab prezidentimizə. Bu sevinci bizə yaşatdı. Və şəhidlərimizə də Allah rəhmət eləsin, gəni-gəni.